Xoş gördük, hörmətli müştərilərimiz. Belə bir şəxsi evimiz çıxıb satışa. Evimiz yerləşir bina safxozda. 3 sotun içindədir. Məxmər çayının yaxınlığındadır. Gözəl həyəti, maşallah. Şəxsi evdir, yəni. Girişi var, padvanın altına kimi, yəni hər bir girişi var. Göstərim sizə inşallah. Yəni öz şəxsi tikili evdir, yəni yaşayış ev olub. Maşallah olsun, həyətin genişliyinə, bolluğuna baxın. Amma bu da bunun həyəti. Evimizin qiyməti də çox qiymətdir, həqiqi çox qiymətdir. Evlə tanış eləmişlər, koridor sistemli evdir. Evi göstərim sizə. Evə girəndə belə bax, gözəl böyük koridor sistemli evdir. Sağda yerləşir mətbəximiz. 5-in 5-ə mətbəxdir, 25 kvadrat mətbəxdir. Burada sanitar sanuzor qovşağımız, bəli, bu da makler evlərinin xonasından böyükdür, gördüyünüz kimi. Burada yerləşir böyük bir otağımız, yataq otağımız. Burada yerləşir əldamı kladovka deyə paltar üçün. Burada ikinci yataq otağımızdır. Maşallah olsun, böyükdür. Burada da maşallah yerləşir gözəl bir belə zalımız. İnşallah həyətdə də indi qiymətini deyərəm sizə. Həyəti də gördüyünüz kimi yaşayışlı məhəllədir, çox gözəl məhəllədir. Maşallah olsun. Əziz müştərilərim, bu evimizin qiyməti 58 min manatdır. İstəyən olsa profildə nömrəmiz var, əlaqə saxlayın inşallah.